Bəndəliyin, bəndənin bəzi xüsusiyyətləri, əlamətləri var ki, onlara qısa da olsa toxunmaq istəyirəm. Əbd kimdir? Hansı xüsusiyyətlərə sahibdir? Bir cümlə ilə demək istəsək, deyə bilərik ki, Allah bəndəsi o şəxsdir ki, özünü görmür, özünü sevmir. Onun vücudunda eqoizmdən, mənəm-mənəmdən əsər əlamət yoxdur. Və bunun nəticəsində də Allaha aşiqlik yaranır. İnsan o qədər bəndəlik edir, itayət edir ki, öz nəfsini əzir, öz iradəsini Rəbbinin iradəsinə təslim etməklə və məhəbbətin də qəlbə daxil olma mexanizmi budur ki, elə ki, mən aradan getdi, yerinə məhəbbət daxil olur. Qəlb incəlir və aşiq olmağa hazır olur. Bir hədis var, sizə tanış hədisdir. Ona bir yöndən baxmaq istəyirəm bugün. Buyurur ki, Abidillah ki, ənnəkə tərah. Allaha elə ibadət elə ki, sanki onu görürsən. Sonra buyurur ki, sən onu görməsən də, o səni görür. Bu hədisdə bir incə məsələ var. O məsələ bundan ibarətdir ki, onun gözləri üçün əməl elə, onun baxması üçün əməl elə, əməl elə ki, o sənə baxır, o səni görür, onun görməyi sənin üçün önəmli olsun. Yəni, özün üçün yox, başqası üçün əməl elə. Qəribə bir incə məsələdir bu. Başqasının gördüyü gözəl mənzərədən ləzzət al. Öz gördüyündən yox. Sənin ləzzətin başqasının gözlərinə bağlı olsun. Bu bəndə əxlaqıdır. Misal deyirəm, məsələn, səliqəli geyinmək, ətir vurmaq yaxşı bir əməldir. Sevilən bir əməldir. Niyə görə sən səliqəli geyinib, ətir vurub, bayra çıxmalısan? Ona görə ki, o səni belə görmək istəyir. O səni belə müşahidə eləmək istəyir. İndiyə qədər ömrünüzdə olubmu ki, onun üçün bəzənəsiz, geyinəsiz ki, o belə istəyir, o belə görmək istəyir. Və təkcə onun görməsi yox, həm də başqalarının şad olması üçün. Mən bu qədər übudiyyəti hələ indiyə qədər açıqlamamışdım. Bilmirəm də ki, nə dərəcədə çatdıra biləcəm bu sözləri. Ki, übudiyyətin, bəndəliyin həqiqətini istəyirəm açıqlayam sizin üçün. Səliqəli geyinirəm, yaxşı davranıram. Bir, mənim sahibim belə xoşlayır. İki, başqalarını şad etmək üçün. Peyğəmbərimiz bir suda da olsa öz əksinə baxıb saçını darayırdı, bədəninə yağ çəkirdi, saçlarına yağ çəkirdi, ətir vururdu, bayıra çıxırdı. Nə üçündür bu? Başqaları yaxşı mənzərə görsün. Başqaları gözəllik görməkdən şad olsun, sən də onların şad olmasına sevinəsən. Hədisdə var, başqaları üçün paltar geyinsə bir insan ki, başqalarını özünü göstərsin, paltar əynində olduğu müddətdə Allah ona nəzər eləməz. Başqaları üçün geyinməyin, rəftar etməyin bir pis tərəfi var. Bir yaxşı tərəfi var. Tərəf səhv sözdür. Başqaları üçün rəftar etməyin, geyinməyin, davranmağın bir yaxşı forması var, müsbət. Bir mənfi forması var. Mənfisi nədir?
mənfisi budur ki, mən elə giyinim ki, məndən danışsınlar. Məndən danışsınlar. Mənə baxsınlar. Mövzu mənəm. Bu mənfi. İkinci müsbət forması nədir? İnsanların zövq alması üçün. İnsanlar mənim bədənimdən gələn pis qoxudan əziyyət çəkməsin. Narahat olmasın. Başqalarının sevinci üçün. Mən yoxdur ortada. Özümə diqqət çəkmək üçün yox. Başqalarını gözəlliklə şad etmək üçün. Bəndəliyin həqiqəti budur. Əbd başqaları üçün yaşayır. Başqalarının şad olması üçün yaşayır. Mənə diqqət etsin deyə yox, rahat olsun deyə. Rahat olsun deyə. Ona xoş olsun deyə. İnsanlara xoş olsun deyə. Niyə bu belə hala gəlib çatıb? Bu Allaha bəndə olmaqla, ancaq Allahın rizasını düşünməklə öz içində olan nəfsi o qədər öldürüb ki, məndən əsər əlamət qalmayıb ki, mən düşünsün. Hər bir rəftarında başqalarının ləzzəti, başqalarının şadlığı bunun üçün önəmlidir, vacibdir. Bəndə iki səbəbə rəftar edir. Bir, Allahın razı qalması üçün. Allahın mənə baxması üçün, iki, cəmaatın şad olması üçün. Ortada mən yoxdur. Hər iki niyyətində başqasıdır, özündən qeyrisidir. Bəndə budur. Məsələn, aşbazdır, yeməyi bişirir. Yeməyi bişirir ki, dadlı olsun, insanlar zövq alsın. Zövq alıb bəh-bəh desin, məni tərifləsin, yox. Yeməkdən zövq alsın. Bir xoşluq yetirə bilirəm insanlara. Bunun üçün. Paltar tikir. Bunun üçün ki, insanlar geyinsin, əyinlərinə gözəl otursun, onlara xidmət etsin. Bu aşiqana ləzzətdir, bu arifana ləzzətdir. Başqası şad olur. Hətta bunun vücudundan şad olur. Bu özünü unudur, onun şad olmasına sevinir. Başa düşürsünüz. Başqasının sevincinə vəsilə olur, vasitə olur. Ona görə sevinmir ki, mən vasitəyəm, o da məni tərifləyir, mən də xoşlanıram. Xeyr, sırf başqası şaddır deyə sevinir. Bəndəliyin ləzzəti bundadır. Bax, bəndə həyatdan belə ləzzət alır. Allah məni necə görmək istəyir, onu düşünür. Ən xırda və böyük işi Allahın meyyar Allahdır. Allah necə görmək istəyir? Allah istəyir ki, mən saçımı darıyım. Onun əmrinə itaət etmək üçün bu işi görürəm. Allahla müamilə halındadır. Ona qulluq halındadır. Bu insan nəfsdən azad olur, mehriban olur. Bunun ürəyində həsəd, kin, həristi çıxır, aşıq olur. Bunun qəlbi incəlir. Bu adam ləzzət aləminə təzə qədəm qoyur. Əli əleyhissalam buyurur ki, keyfə yəcudu ləzzətil ibadə mən la yəsumu anil həva. Buyurur ki, nəfsinin, həvai nəfsdən, nəfsdən azad olmayan insan ibadətdən necə ləzzət ala bilər? Bəndəlikdən necə ləzzət ala bilər? Sözün qısası bəndəlik halı elə bir haldır ki, o halda heç bir vəziyyətdə mən adlı heç nə yoxdur. Mən yoxdur, mən pərdəsi çəkilib. Ləzzət yaradanın razılığında və yaranmışların sevincindədir. Bundan qaynaqlanır. Bunun keyfi özündən deyil, keyfinin mənbəyi başqalarının keyfidir. Başqalarının ləzzətidir. Və bu keyf çox böyük bir keyfdir. Mən sizə keçmişdə də bunu demişəm, yeməkdən çox yedizdirməkdən ləzzət alır insanlar. Biz dada bilməmişik onu, ona görə başa düşmürük. Bəzilərimiz də dadmışıq yəqin ki, mən deyə bilmərəm burada, hamı belədir. Başqalarının sevinci ilə sevinir. Həmişə özü ilə mübarizədədir. Nəfsinə xitab eləyir, deyir, ey nəfsəni o qədər əzəcəm, ki, yoxa çıxacaqsan. Nə qədər mən sənin dediyinlə oturub durmalıyam. Nə qədər sənin istəyinlərinlə, əmrlərinlə yaxşı və pis işlər görəcəm.
Mən heç yaxşı işi də sənin əmrinlə görmək istəmirəm, mənim yaradanımın əmri ilə görmək istəyirəm. Allah da elə tənzimləyir ki, bəndəlik yolu belədir ki, hər cür vasitələrlə onu içəridə əssin o nəfsi. Onu əssin, aradan aparsın. Allah elə adamlar çıxardır qarşımıza ki, onlar bizə əziyyət versin. Yəni, mənim ondan xoşum gəlmir. Mənim xoşum gəlmir, mən var da, mənim xoşum gəlmir. Allah da çıxardır ki, sənin gərək xoşun gəlməyən bəzi şeylər olsun ki, bu mən var, mənim deyirsən. O mənim bir qədər zəifləsin. Adam var, yola çıxır, deyir, mənim xoşuma gələn adamlar olsun. Otaqda qalır, deyir, mənim xoşuma gələn adamlar olsun. Hara gedir, deyir, mənə hamı uyğunlaşsın, xoşum gələn adamlarla. Bu bəndə deyil. Bəndə budur ki, Allah nə istəyir və Allah da bəzən elə adamları qarşılaşdırır ki, onlar bizə əziyyət versin. Məsələn, qohumlarla əlaqənin savabı niyə o qədər çoxdur? Qohumlarla əlaqə çox böyük savabı vardır, silə-i rəhim. Onun neçə cəhətdən savabı var? Biri də bir söz nədir? Biri də bundadır ki, qohumlarla əlaqə yaradırsan, axı qohumları özün seçmirsən, xoşa gələni var, gəlməyəni var. Qohumdur da, qohumluqdan çıxmayıb ki, dayıdır, əmidir, qardaşdır, bacıdır, atadır, anadır. Bunları özün seçmirsən. Bəzilərindən sənin xoşun gəlmir. Deyir elə, sənin xoşun gəlmir, sən, həmin o mən var, mənim xoşum gəlmir. Sən yenə də onunla ünsiyyətdə ol ki, bu mən yavaş-yavaş zəifləsin. Dostlarla mehriban olmaq asandır bir sürü. Niyə? Dostları özümüz seçir yaxı. Öz zövqümüzə uyğun adamları seçirik. Bəziləri zirəyinli eləyir belə. Könül istədiyi adamlarla oturub durur. Ürək istədiyi adamlarla. Amma qohum belə deyil. Deyir, qohumlara yaxşılıq elə ki, nəfsin əzilsin. Deyir, mənim ondan xoşum gəlmir, mən onunla danışmıram. Sənin üçün meyyar nədir? Sənin xoşun gəlib ya gəlməməkdir, yoxsa Allahın əmridir. Allah deyir, xoşun gəldi, gəlmədi, qohumla əlaqə saxla. Başqalarının sevinci ilə şad ol, bəziləri zirənli eləyir. Xoşu gələn adamları sevindirir ancaq. Öz nəfsi hala gəlir onunla. Ancaq xoşuna gələn adamları şad eləyir. Başqalarının sevinci ilə sevin mənası budur ki, sənin xoşuna gəlməyən adamı sevindirəsən, nəfsüə imkan verməyəsən, onun sevinci ilə şad olasan, sevinəsən. Pisliyə dillərə yaxşılıqla cavab ver. Onun bir xüsusiyyəti budur. Ki, mənimlə pisdə olsa, mən onu sevindirməkdən ləzzət alıram. Mənə fərqi yoxdur. Mənim üçün insan sevinsin. İnsan sevinsin, başqası sevinsin. Bəndə odur ki, onun münasibətlərində mən, nəfs yoxdur. Bəndənin xüsusiyyəti budur.